bir neçə dəqiqə öncə Fövqəladə Hallar Nazirliyinin məlumatını diqqətinizə çatdırdım. İndi bu dəqiqələrdə artıq Fövqəladə Hallar Nazirliyinin yanğın xidmətindən bir məlumat da daxil oldu. İstədim onu da sizin diqqətinizə çatdırım. Xilas olunan 22 nəfər uşaqdır. 22 uşaq xilas edilibdir və artıq indi bir məlumat da tam dəqiqləşdi ki, ümumən xilas edilənlərin sayı artıq 70 nəfərə qədərdir bu son saydı. Və demək istəyirəm ki, hal-hazırda evlərdə insanlar var. Bu dəqiqə var, bu Fövqəladə Hallar Nazirliyinin verdiyi məlumatdır. O insanlar sadəcə olaraq tüstülənmiş ərazidən çıxarılmamaq üçün təhlükəsiz şəraitdə mühafizə olunur və indi yenidən onların daha təhlükəsiz çıxarılması təmin edilir Fövqəladə Hallar Nazirliyinin yanğın xidməti tərəfindən.